Heç kim qəhrəman doğulmur. Qəhrəmanları tarix özü yaradır. Bizim hekayemizin qəhrəmanı isə əməli, mərdliyi, insanlığı, vətənpərvərliyi ilə bu stereotipləri alt-üst edib və elə bir qəhrəmanlıq abidəsi miras qoyub ki, onun elə qəhrəman doğulduğuna inanmaya bilmirsən. Zakir Yusifov bəstəboy, cüssəsiz, təmkinli, sakit və bəzən həddən artıq mədəni bir insan idi. Onun nə vaxtsa kiməsə səsini qaldırdığını, əsəbiləşdiyini görən olmayıb. Mülayim xasiyyəti, dara düşənə yardım etmək xisləti, haldan anlamaq xüsusiyyəti olan bu insan kənardan sıravi vətəndaş və adi ailə başçısı kimi görünürdü. Uşaqlıqdan çox başqalardan fərqlənirdi. Bunun bir xəsiyyəti vardı, həmişə çox ədalətli idi. Bütün dostların arasında o həmişə seçilirdi, belə prinsipial adam idi. Həmişə ətrafında dost yoldaşdılar, həmişə onun ətrafında yığılırdılar. Bütün adı dostları tanıyıram, hamısı onu çox istəyirlər. Onun sözü ilə oturub dururdular indi. Əgər o nəsə desəydi ki, bunu eləməyin, belə olmaz, qulaşırdılar ona. Çox hörməti vardı. Özü də belədir ki, başqasının sözü ilə oturan duran deyirdi də. Özü həmişə nə başa düşürdü, necə anlayırdı, elə də eləyirdi. Zakirin bir xasiyyətinin ən böyük üstün cəhətlərinin ondan ibarət idi ki, o qarşısına bir məqsəd qoyanda bütün səyi ilə, bütün cəhdi ilə o məqsədi başa çatdırmağı bacarırdı. Çox gözəl ataydı. Mən öz atamı çox sevirdim və mən elə bilirdim ki, mənim atamdan gözəl ata ola bilməz. Amma Zakir onu elə bil üstündədir. Çünki o uşaqları baxmayaraq ki, yorğun gəlirdi işdən. Və uşaqlarla elə oynayırdı ki, mən təəccüb qalırdım ki, bu insan yorğundur və gəlib o uşaqlarla oynayırdı. Zakirin işi haqda həyat yoldaşının məlumatı olsa da, qızları atalarının işindən bixəbər idi. Çünki inanılmaz stres və yorğunluqla evə dönən Zakir, rahatlığı, dincliyi və xoşbəxtliyi qızlarını qucağına alan zaman tapırdı. Onlara qarşı diqqətli idi, qayğılarına qalırdı, qızları ilə, həyat yoldaşı ilə bağlı ən kiçik məqamı belə yaddan çıxartmırdı. Ata məni və bacımı həddindən çox istəyirdi və bizə həmişə vaxt ayırırdı, oynayırdı bizlə. Yadımdadır, bir epizod çox yaxşı yadımdadır. 91-ci il idi. O vaxtlarda müharibə başlayanda ata evə çox gec qayıdırdı. Elə bil ki, biz onu çox az görürdük, amma görəndə də, vaxtı olanda da bazar günü bizə həsr edirdi. Və 91-ci il idi, noyabrın 14-ü, bacımın ad günü idi, ona 4 yaşı tamam olmuşdu. Mənə də 5 yaşım var idi. Gözlədik, ata gəlmədi. Ana bizi göndərdi yatmağa. Bir də saat 2-də, 3-də görmüşəm ki, atam oyatdı məni, bacımı. Əlində tort, üstündə də 4 dənə şam. Bacım da yuxulu, başa düşmür, 4 yaşı var. Dedi, nə gəl, üfür, üfür. Bacım üfürdü, uzandı, yatdı. Mən də geyindim, atamla getdim tort yeməyə. Zakir mülki aviasiya pilotu idi. Müharibə başlayanda onun içindəki vətən sevgisi, torpaq təəssübü sözün əsl mənasında tüğyan etdi. Bir neçə pilot dostu ilə birlikdə Zakir Yusifov demək olar ki, Azərbaycan hərbi aviasiyasının təməlini qoyanlardan biri oldu. Мне было приятно суждено встретиться и знать этого человека. Знал его с 92-го года. Знал его как заместителем командира. Тогда еще эскадрильи, в дальнейшем командиром полка, которые активное участие в создании авиации Азербайджана. Авиацияның фундаменты Милаки Забрахтан башлыйыр. Забрахта 40 вертолет var idi, Mi-8, Mi-2. Onlar biz məşğul olduq qaçqınların daşımasından, deməli yaralıların daşımasından, hər şeydə yemək, elə yollar bağlı idi, praktiki demək olar ki, hər şey vertolotla alınırdı oradan. Biz oradan deməli 14 min insan çıxarmışıq. Yaralı, məsəl üçün xəstə, qaçqın, 14 min, 1-2 ilin ərzində demək olar ki. Hər vertolotda 4, 5, 6, 110-a qədər güllə deşiklər var idi. Onda məqsəd qoyuldu ki, biz deməli hərbi helikopterlər götürüb, eskadrili yaradmalıq ki,
deməli bizim adici olarak mülki vertolyotları korumak için. Yavrular nazar girdim, onlar ikisi bir yerde başladılar. Biz de vertolyotları görmemiştik. Birinci defa görürdük mesela. Ona göre bize dediler ki siz getirmelisiniz, özünüz. Yavrular anda oturduyuz, oturdu yarım saat onun rukavuz faliyotun eksploatasıyla. Onu okuduk, bak dedi ki bir hiçbir problem yoktu. Bu problem eynidir, biz bunu özümüz getirerek. Zabrat aerodromunda həyata keçirilən mülki uçuşlar, qala aerodromunda hərbi uçuşlarla əvəz olundu. Zakirin mülki həyatdakı ədaləti, təmkini, kübarlığı, hərbi həyatda mərdlik, cəsarət və vətənpərvərliyi ilə əvəz olundu. O, hərbi uçuşlardan əlavə yeni pilotların hazırlanması, hərbi aviasiya məktəbinin yaranması üçün gecə-gündüz çalışdı, uçuşlardan sonra yaranan fasilələrin çoxunu bu işə sərf etdi, kazarmaların yaradılması zamanı isə öz şəxsi vəsaitini də əsirgəmədi. Zakir tüm pilotlara köməkli deyirdi. Biz bir yerdə də uçurduq, çünki elə tapşırıq var idi ki, biz rayonlara da gedirdik, uçuşlarımız olurdu, tez olurdu. Ondan sonra özü də Zakir bütün bölgələrdə, bütün Azərbaycan bütün bölgələrində Mİ-2 vertolyotunda uçuşlar edirdi. Burada onun Mİ-24'da uçuş vaxtları onlar bizim Zabrat aeroportundan ilk uçuşlarını eləyirdilər. Onun elə birinci vətənə bağlılığı, onun torpağa bağlılığı, onun necə təmiz Azərbaycanın olduğu, bax bu uçuşlarda özünü bir uza verdi. Onlar buradan uçub gedəndə Qarabağa, bilirdi ki, bunlar vuruşmaq yedirlər də. Bir var, biz daşıyırız silah, yaralı daşıyırız. Bunlar ancaq ölümün içinə gedirlər. Onlar qayıdıb gələndə, o, inanın ki, mən bir dənə şey, həmişə məcazi mənada deyirəm ki, o quş necə öz anasını gözləyir. Biz onları hələ gözləyirdik. Zakir ən çətin tapşırıqları həyata keçirirdi. O gözünün önündə həlak olan insanlara, dağıdılan şəhər və kəndlərə, yandırılan evlərə ürək yanğısı ilə baxırdı və hər dəfə belə səhnələri görəndən sonra düşmənə olan nifrəti daha da artırdı. Xocalı faciəsi onun həyatında silinməz və ağrılı bir iz buraxmışdı. Ayın 29-u idi məncə. Gəldi, qapını açdım, gördüm ki, bunun rəngi belə, bu badımcan rəngi də, ya da doğrudan badımcan rəngi idi. Ha, gəldi, girdi, dedim ki, Zakir yemək yersən, dedi, yox, nə çay istəyirəm, nə, mən də geçdim otağa, gördüm, səs, səmir, vəbşi gəlmir də, bu insan hərəkətdə deyil. Başladım onu axtarmağa. Gəldim, kuxunaya girdim, gördüm, o bir otaqlarda yoxdur. Kuxunaya girdim, soyuqdur, mən duxovkanı yandırırdım ki, isti olsun evdə. Gəldim, gördüm, oturubdur, çəməlmə oturubdur, başını da salıb ora. Dedim, ki, sən neynirsən, yanarsan, gördüm, səs çıxmış, ışığı yandırdım, gördüm ki, ağlayır. Dedim, nə olub sənə, görəm ki, danışa bilmir, boğulur. Özdə rəngi də doğrudan belə göy rəngi də idi də. Sonra özünü yığışdırdı, dedi ki, İra, sən başa düşmürsən. Onlar insan cilidindən çıxmış vəhşidirlər. Sən deyir, başa düşmürsən, biz deyir, uçuruq deyir, təpənin üstü hamısı deyir, qoca, cavan, uşaq. Mən deyir, əvvəlcə başa düşmədim ki, bu nədir belə. Sonra deyir ki, başa düşdüm ki, bunlar hamısı meyitlərdir, deyir. Mən də onu qucaqladım, da ondan bir yerdə başladım ağlamağa. İndi mən elə mənada ağlamadım, o onu görübdür, o insan o ölümləri görüb. O bax, elə Xocalıdan sərisi də durdu, yenə uçdu ora ki, o meyitləri daşımaq lazım idi. O uçdu, getdi meyitləri daşımağa. 29-u biz Yavərlə qaldıq məşgələməyə. Zakir, Bəhlul, Bəhlul Mİ-8-də, Zülfiqarı Bəhlul, Zakir Mİ-24-də, onlar qaqraz Çingiz Mustafayevi pardılar, orada qoydular. Zakir Bəhlulu dedi ki, Bəhlul, Çingiz oradadır operatorda, əsməsi, jurnalist operator. Oradadılar, bir iki saatdan sonra deyib ki, iki saat ərzində biz çəkiliş yaparacaq, iki saatdən sonra gələrsən, apararsan onları oradan.
umudlu kendi vardı. O umudlu kendi hemen Seynada vəziyyətdəydi. Onu sabahsı gün onları da qıracaqlar. Bir dənə kənd Erməni kəndinin arasındadır. Özdə bu da su anbarı vardı. O su anbarının qırağında idi. Atır kəndi vardı. Atır kəndindən biraz o yündürlükdə idi. Bu Umudlu kəndini paslayanla ateş tuturdular da Umudlu kəndini. Cəmal da orada qaçmalı ya çıxmalı idi orada. Ayın 28-i biz hamımız Zakir də orada idi, mən, Yavər, hamı Seydin də adı. Bu kəndi 5 dənə, 8 dənə, ya 5 dənə, 6 dənə 1008 idi, 3 dənə də 1024 idi. Onlarla biz bütün əhalini oradan çıxartıb getirdik Ağdama. Əgər onlar orada qalardılar, həmən vəziyyət yararlı olmalıydı. Nətər Xocalını qırdılar, onları da qırmalıydı. Mi-24 hərbi helikopterində uçuşlara gedən Zakiri digər pilotlardan fərqləndirən bir cəhət vardı. Zakir tapşırığı yerinə yetirdikdən sonra bir daha həmin bölgəyə qayıdır və düşmənin hərbi texnikasından salamat qalan tank və BMP-ləri məhv etmədən geri qayıtmırdı. Çünki həmin texnika Azərbaycan kəndlərinə yenidən hücum edib yeni faciələr yarada bilərdi. Zakir düşmən hərbi texnikasına maksimal yaxın məsafədə uçur və böyük risk edirdi. Çünki vətən torpağının hər qarışı onun üçün müqəddəs idi. Mən onun peşəkarlığını bir dənə balaca, hələ mülkü virtuolotda olan bir epizodu xatırlayım sizə. Deməli, bizim Zabrat aeroportunun Mi-8 tipli virtuolotu şuradan gələndə vuruldu. O zamanlar Yusifov Zakir bizdə administrasiyada işləyirdi, upravlen işləyirdi, inspektor vəzifəsində. Ruslar gəliblər öz mövqələrini zəşət eləmək üçün, özdə erməni pərəs Ruslar. Texnika Rusun olduğu üçün Rus nümayəndələr gəlib istintaq apardılar. Eyni zamanda istintaqı Azərbaycan problemisi apardı. Başda Yusifov Zakir olmağına, öz qrupası ilə. İnanın mənə, iki böyük bir, necə deyim sizə, üz-üzə gəlmiş qrupanın sözlə savaşmasında belə deyərdim. Yusifov Zakir qalib gəldi. Nəyə görə? Çünki o yurist idi, o hüquq fakültəsini qutarmışdı, sənədləri çox gözəl bilirdi. O onlara subutu yetirdi ki, ekipajın burada günahı yoxdur. Onlar da axırda bunu təsdiq elədilər. Çünki çıxılmaz vəziyyətdə qaldılar. Zakir Yusifov döyüş bölgələrinə mindən çox uçuş həyata keçirib. Bu, min dəfədən çox ölümlə üz-üzə gəlmək idi. Amma Zakir və onun qorxmaz döyüş yoldaşları üçün adi həyat tərzinə çevrilmişdi. Mən bir dəfə ona bir sual verdim. Dedim ki, Zakir, səndə qorxu var. Dedi ki, insanda qorxu olmasa o çox şey eləyə bilər. Cüzi bir qorxu vardı. Amma deyir, Məcidov Zakirdən sonra məndə qorxu yoxdur. Mən onun qısasını almalıyam və mən ondan sonra məndə qorxu yoxdur. Araz qorxu yoxdur, deməli, mən ölümə gedməliyəm. Onun qəhrəmanlığı haqda, düşmənə vurduğu fiziki və mənəvi zərbələr haqda çox danışmaq olar. Lakin onun adi həyatdakı yaşam tərzi də bir örnək idi. O insan düşmən qabağından qaçmırdı ki, bu özü də böyük bir örnək idi ki, bizlər üçün, gənclər üçün böyük bir örnəkdir ki, insan öz vətəni uğrunda, hətta öz canından belə keçməyə hazırdır. Всегда старался уберечь, ну, выполнить задачу, но с наименьшими, как говорится, потерями. Потому что считал каждого своей потери. Все экипаж были как одна семья, как одним братьям. Son döyüşünə gedərkən Zakir torpaqlarımızın azad olacağı, ailəsi və yaxınları ilə xoşbəxt bir həyat sürəcəyi haqda düşünürdü. Onun qəhrəmanlığı aparan isə gələcəyə inam idi. Axırıncı günü səhər gecikmişdi oyanmağına, durdu, tələsik başladı geyinməyə, kurtkasını geyindi və çıxdı. Mən də balkona çıxdım ki, baxım görüm ki, yola salırdım da belə. Gördüm, kurtkasının qabağın açıq çatdırmadı da bağlamağa kurtkasının qabağın. Kurtka belə küləkdən belə-belə yellənir.
O da qaça-qaça getdi. Saçı da uzanmışdı. Mən də elə fikirləşdim ki, gərək Zaki gələn səfər gələndə deyim ki, saçını qırsın. O axırıncı görüşümüz. ...1992-ci ilin oktyabrında Qubadlıda döyüş tapşırığını yerinə yetirdikdən sonra Zakir Yusifov hər zamanki kimi yoxlama uçuşu üçün bir daha geri qayıtdı və düşmənin gülləsinə tuş gəldi. Zakir Yusifov Azərbaycan uğrunda həlak oldu. Üç verdirat qayıtmışdı, Zakir qayıtmamışdı. Qayıdandan sonra görürlər ki, yoxdur, gedib axtarıb, görürlər ki, deyib yerə ucaq verdirat, yerdə dağılmışdı, Zakir verdirat atmışdı, böyük sürətlə deyib gedirəymişdi, 150 metr verdiratın aralıydı, amma verdirat yanmamışdı, amma dağılmışdı təmiz. Amma onu ucaq, o bizim verdiratla hansı ki yerdə olan, bir yerdəki döyüşdülər, dedilər ki, bir qayıtdı təzdən, orada nəsə qalmışdı, deyilər, biz qaqraq iki nəmin tank getdi, onları vurdu, deyil, ondan sonra qayıtdı. Gedəndə deyil, onu atdılar, deyil, onun deyil, duyruğuna, hər nəsədir, gördü ki, verdirata güllə dəydi, deyil. Amma elə yerinə dəyib ki, özü hiss eləmir onu. Bizə də deməyib heç nə. Elə moment risk olur ki, də bu adam çatdır ki, heç nəsə desin ucaq. Qardaşım dedi ki, gəl sənə söz deyirəm. Oturdu mənə, dedi ki, İraq, Zakir ölübdü. Dedim ki, ola bilməz. Dedim ki, sən özün onun meydini görmüsən, qayıtı dedi ki, yox. Dedim ki, onda o ölə bilməz. Çünki onun paraşütü var, o tullanır, o ölə bilməz. Qəhrəmanları var olduqca, bu torpaq da var olacaq. Çünki torpaq qəhrəmanlarını yetişdirirsə, qəhrəmanlar da bu torpağı qoruyur və yaşadır. Zakir Yusifov və onun silahdaşları Azərbaycan hərbi aviasiyasının əsasını qoydu. Onlar vətəni qorumaqla kifayətlənmədi. Gənclərimizə bu qorxulu, lakin şərəfli peşənin sirlərini təmənnasız öyrətdi. Azərbaycan Milli Aviasiya Muzeyində Zakir Yusifov və digər qəhrəman pilotlarımız haqda Azərbaycanın şücaətli oğulları, vətənimizin müdafiəsində igidliyi göstərən, səmamızın şəhid olan ilk qaranquşları haqda bir çox məlumat və eksponat var. Bu, gələcək nəsillərə nümunə, tariximizin unudulmazlığı deməkdir. Zakir Yusifovun oxuduğu 194 saylı orta məktəb onun adını daşıyır. Bu isə o deməkdir ki, Azərbaycanımızın qəhrəman oğlu əbədi olaraq xatirələrimizdə yaşayacaq. Bugün Azərbaycan hərbi aviasiyası güclü bazaya, peşəkar pilotlara sahib bir qüvvədir. Qəhrəman pilotlarımız Azərbaycan səmasında qanat çalır, sülhü və əminamanlığı qorumaq üçün. Can qurban etmənin vaxtı çatıbsa, səndən hansı namərd əsirgəyər can? Qoyuram başımı ayaqlarına, ey ana torpağım, ey Azərbaycan. Üstünə ateşlər yağan torpağım, məhəbbət ocağım, ülfət ocağım. Ay mənim hamıya bar verən bağım, ağ çəkmə buludlar yanar.